Revmatoid artritin əlamətləri hansılardır və diaqnozu necə qoyulur? Bu xəstəlik zamanı hansı patoloji dəyişikliklər müşahidə oluna bilər? Ege Hospitalın revmatoloqu Dr. Aynurə İsmailova danışacaq. İlk 2 il ərzində olana ilkin revmatoid artrit söylənir. Tümüklərdə yeyilmədə məhz o ilkin 2 il ərzində olur. Həddindən artıq ağırlaşdırmayıb. Bu dövrdə müraciət etdikdə, təbii ki də çox böyük uğurlar əldə edərək deformasiyaların qarşısı alınır. Gözəl və üzünə yaraşan buruna sahib olmaq istəyən xanımların və bəylərin nəzərinə. Ege Hospitalda Türkiye'de təhsil almış, çox illik təcrübəyə malik baş boyun və qulaq burun boğaz cərrahiyyəsi uzmanı Əli Əliyev tərəfindən icra olunacaq rinoplastika əməliyyatlarına kampaniya elan olunur. Yalnız şəxsiyyət vəsiqəsi və bir kartınızın olması yetərlidir. Faizsiz kredit şərtləri ilə arzuladığınız buruna sahib ola bilərsiniz. Əlaqə nömrəsi 1117. Salam, hər birinizi salamlayıram, hörmətli tamaşaçılar. Verişimizin baş sponsoru Ege Hospitalın Doğum və Reproduktiv Təbabət Mərkəzidir. Yenə də vurulamaq istəyirəm ki, bu şöbədə, bu doğum şöbəsində neonatoloji reanimatı və neonatoloji cərrahiyyə mövcuddur və çox professional həkim heyəti çalışır. Yəni, yeni dünyaya gələn körpə və eləcə də ana çox əmin əllərdə olacaq. Bugün biz revmatoid artrit xəstəliyi haqqında danışacağıq və burada bir doktorla verilişdən öncə bir balaca söhbət elədik və bəzi hallarda revmatoid artrit seronegativ halları mövcud olur. Yəni diaqnostikada, laborator müayinədə negativ bir cavablar çıxır, amma əslində xəstədə revmatoid artrit diaqnozu qoyulub və pasientlər düşünür ki, yanlış olaraq bu diaqnoz onlara qoyulub və müalicədən imtina edirlər və gələcəkdə ciddi şəkildə fəsadlarla qarşılaşırlar, hətta 50-liyə qədər gedib çata bilirlər. Odur ki, uyğun bir mütəxəssisə müraciət olmalıdır, peşəkar mütəxəssisə müraciət olmalıdır və əgər mütəxəssis belə bir diaqnozu qoyursa, demək ki, ona inanmaq lazımdır və müalicələri həyata keçirmək lazımdır. Və bu məqamda verilişimizin qonağını təqdim eləmək istəyirəm. Ege Hospitalda fəaliyyət göstərən həkim revmatoloq Aynurə xanım İsmailovadır qonağımız. Salam Aynurə xanım, salam, xoş gördük sizi. Xoş gördük, Gültəkin xanım. Aynurə xanım, qeyd elədiyim kimi bugün revmatoid artritdən danışacağıq. Bəli. Və danışdıq ki, bəzi hallarda pasientlər düşünür ki, məndə belə bir xəstəlik yoxdur və özləri öz xəstəliklərini inkar edirlər və sonradan ciddi fəsadlarla rastlaşırıq. İlk başda istəyərdim bizə revmatoid artrit nədir və daha çox hansı oynaqları zədələyir, bu haqda məlumat verəsiniz. Mən də öncəsindən sizə dərin təşəkkürümü bildirirəm Gültəkin xanım dəvətiniz üçün. Həqiqətən də insanlar arasında geniş yayılan bir xəstəlikdir revmatoid artrit. Daha çox qadınlarda düzdür üstünlük təşkil edir. Günlük klinikada gələn, yəni poliklinikdə gələn xəstələrimizdən də bunu görür. Amma kişilər də yetəri qədər revmatoid artrit mövcuddur. Revmatoid artrit geniş bir həqiqətən də mövzudur və onun belə deyik, bir neçə hətta hissiyə də bölsək, hər dəfə müəyyən bir bölümü haqqında danışırıq. Bu səfər revmatoid artrit çox zaman analizlərdə çıxmıyor, vurguladığınız kimi. Seronegativ revmatoid artrit nədir? Revmatoid, seropozitiv revmatoid artrit nədir? Məhz bu haqda daha çox vurgulamaq istəyirəm. Revmatoid artrit bildiyimiz kimi oynaqlarda daha çox simmetrik xarakterdə poliartrikular ağrı, şişlik, hərəkət məhdudiyyətliyi, artrit törədən bir xəstəlikdir. Xəstəlik ən çox, belə deyək, kişilərə nisbətən qadınlarda bəli daha çox olur. Çox zaman xəstələr gəldikdə hətta bunu vurğular ki, doktor, buna qadın xəstəliyi belə deyirlər. Xeyr, sadəcə qadınlara, kişilərə nisbətən qadınlarda daha çox olur. Və xəstəliyin əsasən 70-75% hallarda əl və ayaq kiçik oynaqlarında, daha çox əl kiçik oynaqlarında artritlər, ağrı, hərəkət məhdudiyyətliyi, şişlik, istilik artışı şəklində biruzə verir. Daha sonra isə simmetrik xarakter daşıyır və simmetrik nədir? Yəni, bu əl biləyimdə varsa, bu əl biləyinə də keçir. Bu əl kiçik oynağında varsa, digər əl kiçik oynağına keçir. 3 və daha artıq oynaqda bu müşahidə olunur. Daha sonra isə nəinki əl oynaqları, hətta dirsəklər, çiyinlər,
Dizlər, ayaq biləyi, ayaq kiçik oynaqları da bu prosesə qoşulurlar. Xəstələr çox zaman, doktor, məndə öncələri ağrı olurdu. Doktor, bir-iki dəfə məndə sanki çıxıq olub, el arası söylədikləri çıxığı müalicə etmişəm və yaxud da bir gərilmə kimi hiss edirdim. Doktor, bu dərəcədə şiddətli ağrı olmayıb deyə söylürlər. Əslində keçirdikləri bunlarda reumatoid artrit olub, sadəcə bilinməyib. Agresiv şəkildə, hər ədə agresiv şəkildə başlamır Gültəkin xan. Bu ilkin reumatoid artrit haqqında da mən sizə bir-iki kəlmə söyləyim, vurğulayım. İlkin reumatoid artrit nədir? İlk 2 il ərzində olana ilkin reumatoid artrit söylənir. Məhz eroziyalarda, yəni sümüklərdə yeyilmədə məhz o ilkin 2 il ərzində olur. Ona görə bu dönəmdə müraciət etdikdə həddindən artıq ağırlaşdırmayıb, yəni o oynağın tamamilə bir əşyanı qavramamaq və yaxud da adi bir saçı daramamaq halına gətirməmişdən o dövrdə müraciət etdikdə, təbii ki də çox böyük uğurlar əldə edərək deformasiyaların qarşısı alınır, əlillikdən, şikəstlikdən və müalicə o dərəcədə effektli olur. Çox ilkin reumatoid artriti isə o ilkin 3-6 ayda olan o dövrdür. Onda müraciət, məsələn, il ərzində bizə bir 5-6 belə xəstə, yəni özünə qarşı belə diqqətli olan xəstə müraciət etdikdə, həqiqətən də biz çox sevinirik ki, belə bir şəkildə müraciət ediblər. Məsələn, bu xanımımız orta yaşlı bir qadındır. Qadın 35-40 yaşlı arasında bir qadın xəstəmizdir. Qadın əvvəlcə, deməli, buradan çox aydın da bəlkən bəlli olması, sağ əlin ikinci və üçüncü metakarpa falangial oynaqlarında ağrılar olub, nisbətən şişlik olub. Xəstə uzun müddət antibiotik tərkibli dərmanlar qəbul edib, ağrı kəsicilər qəbul edib. Ardıcanda gördüyünüz kimi sağ dördüncü əl oynağında ağrılar olub. Düzdür, xəstə qəbul edib. Yəni, dərman qəbul etmək müalicə demək deyil, sadəcə ağrıları üçün. Və ardından oynaqlarda olan ağrılar simmetrik hələ, digər əl oynağına da keçib və gördüyünüz kimi hər iki diz oynağı aktiv bir vəziyyətdədir. Ardıca hər iki diz oynaqları şişmişdir. Yəni, reumatoid artrit... Eyni pasiyentdir, doktor, bu? Bəli, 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 eyni pasiyentdir və diz oynaqlarda xəstə aktiv bir reumatoid artrit xəstəsi. Bunu da təbii ki də tək aktiv artritlərə görə deyil. Eyni zamanda klinikası ilə Gültəkin xanım və laborator analizləri ilə bunu dəqiqləşdirdik. Şişlikdən əlavə bu xəstələrdə, çünki reumatizmal xəstəliklərin 250-yə yaxın olan növləri hamısı oynaqlarda ağrı şişlik hərəkət məhdudiyyətliyi törədə bilər. Bunu hər zaman vurğuluyuruq. Amma məhz sırf reumatoid artrit olduğunu bilməyimiz üçün həkimdən çox böyük ustalıq, səriştəlik bunu tələb edir ki, bunu dəqiq sorğulayasam. Məsəl üçün, hər əldə olan tutuqluluq, səhər əldə yuxudan duranda əlimdə, bu başqa bir xəstəmizdir, bu haqda vurğulayacaq, əlimdə tutuqluluq olur, doktor. Tutuqluluq nədir? Səhər buxovlanması. Doktor, adicə köynəyimi geyinə bilmirəm, adicə bir saçımı rezinlə yığa bilmirəm, doktor. Kimi əlamətlər söylüyürlər, sorğuluyuruq. Bu sizə nə qədər davam edir? Əgər 25 dəqiqə, yarım saatin üzərində olursa, yəni ondan artıq olursa, hətta bu gün ortaya qədər, 1 saat, 2 saat, axşama qədər davam edə bilər. Yarım saatdan az olmasın. Bu zaman biz reumatoid artrit haqqında düşünürük. Məsələn, bu xəstəmiz uzun reumatoid artrit agresiv şəkildə olub və əllərdə ciddi deformasiyalara səbəb olub. Gördüyümüz kimi, bu xəstədə artıq... Neçə yaşlı xəstədir, doktor? Bu xəstəmiz 32 yaşında qadın xəstəmizdir. Bəli, 32 yaşında cavan xəstəmizdir. Bəli, bu dərəcədə. Yəni, reumatoid artrit hər kəsdə eyni bir şəkildə getmir. Yəni, biz gözlüyük ki, deformasiya yaransın. Deformasiyalar, belə deyək də, əllərdə olan şəkil dəyişiklikləri ani şəkildə yaranmırlar. Onlar zaman içərisində eroziyalar nəticəsində yaranırlar. Şiddətli ağrı atakları olur, keçir və çox zaman xəstələr
uzun müddətli kortizon tərkibli dərman qəbul edirlər. Və elə düşünürlər ki, mən bu kortizonu içdim, yəni dərman çox qəbul etməyim. Ağrılarım keçdi, əsas ağrını hədəf olaraq görürlər, ağrı keçsin. Amma doğrudan da ciddi əlilliyə, birinci qrup əlilliyə gətirib çıxarır Gültəkin xan. Yəni, bu qadın xeylağının bir iş görməsi də artıq real deyil. Bəli, əli əməliyyat edirlər. Tutalım, əli şəkilini dəyişdilər, kosmetik olaraq və yaxud da diz oynağına protezi qoydular. Amma bir müddətdən sonra digər oynağa keçir. Bəli. Digər əl biləyinə, digər dizə, ardıyla digər təkcə oynaqlarla deyil, orqan, sistem xəstəliyidir, digər orqan və sistemləri sıradan çıxardır. Məsələn, bu növbəti bir xəstəmizi göstərməsindən, bu reumatoid artrit deyil. Deyil. Deyil, Gültəkin xan. Çox zaman, məsəl üçün, məndə artritlərim var deyə söylüyürlər. Doktor, əllərimdə deformasiyalarım var, söylüyürlər. Məsələn, bunu hardan biz bilirik? Əl kiçik oynaqlarını gördüyümüz kimi, buna deyirik distal interfalangial oynaq, əlin kiçik oynaqlarıdır bunlar. Reumatoid artritin ən agresiv gedən variantı belə heç bir zaman barmağın uç hissəsi oynağını tutmaz. Bəs bu doktor birləşik toxuma xəstəliyidirmi? Xeyr, Gültəkin xanım, bu xəstə tipik olaraq kəskin osteoartrit, pseudogut deyirik, yaşlılarda görülən pseudopodagra bir xəstəsidir. Distal interfalangial, yəni barmağın uç hissəsi oynağını əyən, onda osteoartrit və belə düyünləri yarada biləcək osteoartritdir. Podagra xəstəliyidir qadınlarda adət dönəmindən sonra daha çox təsadüf olunan bizdə ayaq baş barmağını deyə bilirik. Bəli. Və o çıxan şişliyi podagra deyə adlandırırıq. O podagra deyil. Onu mən illər uzunudur vurğuluyuram. O birinci ayaq darağı metatarsa falangial oynağının ayaq baş barmağının duzlanma, kirəclənmə əlamətidir. Belə deyək, el arasında söylədiyimiz. Podagra və bununla yanaşı olaraq distal interfalangial, yəni barmağın uç hissəsi oynağına reumatizmal xəstəliklərdən bir tutur psoriatik artrit dediyimiz reumatizmal xəstəlik. Belə bir nəzər ola bilər. Belə bir məqam, yəni aktiv bir artrit olur. Amma bu tipik olaraq Heberdən nodulləri dediyimiz düyünlərdir və xəstədə olan pseudopodagra duzlanma kirəclənmənin irəli bir variantıdır. Əgər reumatoid artrit olsaydı, o zaman əllərdə ulinar deformasyon, müvbəti, bəli, müvbəti bir slaytımızda bunu göstərə bilərik hətta. Rica edək. Bax, gördüyünüz kimi, ulinar deformasiya, əlin uç hissəsi oynaqları qalıb, görürsünüzmü, suiti pəncəsi buna deyilir, bunu ulinar piano tuşu deformasiyası yaranıb. Bu da təbii ki də birdən-birə yaranan bir şey yəni, deyil. Yəni, doktor, bu simmetrik yaranmır. Birində yarana bilər, birində yox. Yəni, birində yarana bilər, birində hər ikisində birdən yarana bilər. Mütləq deyil simmetrik. Reumatoid artrit xəstəliyi hər bir orqanizmdə individual xarakter daşıyır. Məsələn, baxırsan, gəlin, cavan, bunu da vurğulayım ki, məsələn, travmadan sonra cavan qadınlarda, məsələn, doğumdan sonra daha çox aktivləşə bilir. Doğum, məsələn, hamiləliyin 3 ayından sonra, hamiləlik dövründə o sanki yuxuya gedir o xəstəlik. Doğumdan sonra sanki elə bir şəkildə alovlanır ki, elə bir ki, ki içəridə... Hormonların bir baskısı olur yəqin ki, bəli, onda... Bəli, belə deyək də, elə bir ki, o bir canavarın başı qarışır öz, o qarında onun üzr istəyən bəbəyə. Və o doğulduqdan sonra isə elə bir əlindən nə isə bir aldıqları üçün agresiv şəkildə baş qaldıra bilir o xəstəlik. Və bu qadında gördüyümüz kimi haradasa 60 yaşa yaxın bir xəstədir. Təbii ki də, bu xəstəni mən gördükdə ancaq qəbul etdiyi kortizon tərkibli dərmanlar, ağrı kəsici dərmanlar, dərmanları qəbul etmək istəmirəm, yoruluram deyə. Yəni, çox nəinki əlində, ətraf oynaqlarında da ciddi deformasiyalar gördüyünüz kimi. Həmin pasiyentdir, bəli. Ayaqqabı geyinmək belə sadəcə yumşaq tapıçıqa geyinə bilir bu qadın. İstəyir evdə olsun, istəyir ətraf, yəni bayra çıxdıqda da olsun. Ağır deformasiyalara səbəb olur həqiqətən də. Amma Gültəkin xanım bunu da söyləyim, hər əlində olan şişliyə reumatoid artrit, poliartritim var. Poliartritim var diaqnozu olaraq söylənilməz. Poliartrit diaqnoz deyil. Poliartrit 2-3 oynaqda ağrı şişlik hərəkət metodiyyətliyini tək reumatoid artrit deyil, sistem xəstəlikləri də yarada bilər. Məsələn, lupus, sklerodermiya, Şoqren. Amma onun necə biz differensiasiya edirik? Təbii ki də yenə də
xəstənin dəqiq anamnestik məlumatını toplayaraq, gərəkli olduqda müəyyən instrumental görüntüləmələrlə, müayinələrlə. Çünki reumatoid artritdə eroziya törənir, sümükdə yeyilmə. Sanki sümüğün kənarı gəlir, elə bir sıçan gəlir, didir. Bax, belə bir şəkildə. Gəmirir, bəli. Amma lupusda, yəni qırmızı qurd eşənəyində, Sjögren-də bu erozionlar görünmür. Amma Sjögren və reumatoid artrit birliliyi çox görülən bir birlilikdir, Gültəkin xan. Onlar sıx görülür. Bəli, biz hər zaman vurğuluyuruq. Reumatik xəstələr bir neçəsi eyni vaxtda eyni anda görülə bilər. Sjögren reumatoid artritli hələ sıx. Məsələn, bundan öncəki şəkili zəhmət olmasa rica edək. Ayaqda gördüyümüz kimi, baxın, bu deformasiya çəkic barmaq deformasiyasıdır. Çəkic barmaq deformasiyasıdır. Çəkic kimi sanki baş barmağın üzərinə keçib çox ağır bir deformasiyalardır bunlar. Bunlar da bir ilin, bir ayın içərisində olan bir şeylər deyil. Uzun müddət xəstələrin müalicəyə düzgün riayət etməməsi, sələnkar yanaşması nəticəsində yaranır. Növbəti bir slaytımızda, bax, tipik... Hər iki əldə. Hər iki əldə gördüyünüz kimi tipik ciddi deformasiyasıdır. Bu mənzərələri müasir dövrdə Gültəkin xanım çox az belə bir şəkildə rastlayırıq hal-hazırda. Nəyə bağlıdır? Rastlaya bilirik. Təbii ki də yanaşma və əlimizdə olan müasir preparatlarla. Yetər ki, bizə xəstə vaxtında müraciət eləsin, vaxtında dinləsin, özünə sələnkar yanaşmasın. Məsələn, doktor, mən dərmanı içdim, yaxşı oldum, dayandırdım deyə söyləməsin. Düzgün şəkildə qəbul etdikdə, istənilməsən, o hər ay kontrolə gəlmir ki o xəstələr. İlk dönəmdə gəlir. Xəstə remisiyaya girdikdən sonra qəbul etdiyi dərmanlara görə nəzarətdə saxlayırıq. Çünki xəstələr çox zaman elə düşünürlər ki, mən hər zaman onu belə deyək də, üzərinə basa-basa vurğuluyuram ki, dərman qəbul etsən belə bu xəstəliyin etiologiyası, ümumiyyətlə, reumatizmal xəstəliklərin etiologiyası məlum deyil. Ya genetik yola keçir, ya da yaranma səbəbi məlum deyil. Dərman qəbul etdiyin halda belə stres keçirməyin, soyuqlamağın, üşütməyin, sənin xəstəliyinin alovlanmasına səbəb ola bilər. O zaman mən dərman qəbul edirəmsə, niyə yaxşı olmuram deyə söyləməməlisən. Öz doktoruna müraciət etməlisən ki, irəlidə ciddi fəsadlarla qarşılaşmayaq deyə. Məsələn, bu xəstəmizdə, Gültəkin xan, uzun müddət kortizon nəticəsində bunlara petexiyalar deyirik. Bax, gördüyümüz kimi, əl dərini nazikləşdirir. Dəri altında qan sızmalara səbəb olur. Hətta adicə bir yerə belə toxunduqda dəri altında qaralmalar yaranır. Bu da, belə deyək də, nəzarətimizə gəlməyib. Bu, reumatoid artrit və ona yanaşı qoşulan vaskulit. Artıq bu ciddi bir, bu yara o dərəcədə ciddi dərin idi, Gültəkin xanım. İnşallah... Doktor, damarın zədələnməsinə bağlı artıq işimiyyə yaranıb. Bəli, bəli, bəli. Bunun öncəki slaytlarında, yəni bu yara düz sümüyə qədər dirənən yara idi. Bunu bu səviyyəyə qədər gətirib, yəni, belə deyək, çıxarmışıq. Doktor, bu pasiyent doğru müalicə olunmuyub, yoxsa ümumiyyətlə həkimə gəlməyib? Bu xəstə, belə deyək də, öncələri bir müddət dərman qəbul edib, o da sadəcə müəyyən bir qrup və onun ardıca heç bir dərman qəbul etməyib. Sadəcə ağrıları şiddətli olduqda və xəstəliyi də agresiv gedən reumatoid artrit olub, yanaşı vaskulit də qoşulub. Aynur xanım, əslində göstərdiyiniz şəkillər doğrudan çox belə... Real olaraq göstərə bilirsiniz ki, pasiyentlər müalicə alması və yaxud da ki, yanlış bir müalicə istiqaməti götürülərsə, nə kimi fəsadlarla rastlaşa bilərlər. Əslində, hörmətli tamaşaçılar, məqsədimiz sizləri qorxutmaq deyil, yalnız maarifləndirməkdən ibarətdir ki, əgər bir xəstəlik ki, müalicə olunub ciddi remisiya alına bilərsə, niyə əliliyinə nəticələnsin, niyə sabah geçsin protezləşdirmə əməliyyatına, niyə belə bir halla rastlaşılsın? Adı maddi bir durum baxımından da olduqda, Gültəkin xanım... Bu xəstəlik təbii ki, daha çətindir müalicə eləmək, maddi mənəvi baxımından. Bəli, bəli, istəyir psixoloji baxımından bir neçə dərmanla, məsələn, çox zaman deyirlər, doktor, bilirik, deyirlər, bu xəstəliyin müalicəsi yoxdur. Niyə axı müalicəsi yoxdur? Tamamilə sıfır etməsək də, sıfıra yaxın uğurlar əldə edirik. Məsələn, bir şəkərli diabet xəstəsi necə o şəkəri kontrol eləyə bilir, nəzarətdə saxlaya bilir və bununla barışır. Şəkərli diabetdir. Necə bununla tansiyonu olan bir xəstə
təzikli bir xəstə. Təziki olur, dərmanlarını qəbul edir, yediyini içdiyini nəzarət edir. Bu xəstələrdə elə dərmanlarını qəbul edir. Ara-ara nəzarətdə qalsalar, niyə görə bu dərəcədə? Bax, az öncədən söylədim, qəbul elə, şükür Allah'a, elə müasir preparatlarımız mövcuddur ki, bu 50 bu dərəcədə ağırlaşmalara hal-hazır ki dövrdə rast gəlmə tezliyimiz çox azalıb. Aynur xanım, mən çox minnətdaram sizə ki, Azərbaycanda sizin kimi mütəxəssis var. İşini yaxşı bilən və işinə ciddi yanaşan. İşi yaxşı bilmək məsələn bir tərəfidir, amma iş və ciddi yanaşma bu məsələnin artıq başqa bir tərəfidir. Çox sevindirici aldı ki, sizin kimi mütəxəssis var, insanları ciddi şəkildə marifləndirə bilir, maraqlı məlumatlar çatdıra bilir. Yenə deyirəm ki, məqsədimiz sizi qorxutmaq yox, vaxtında həkimə müraciətə çağırmaqdan ibarətdir ki, sağlamlığınızda ciddi bir problemlər yaranmasın. Minnətdaram Aynur xanım, çox təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugün biz reumatoid artrit haqqında danışdıq və doktor vurguladığı kimi bəzən seronegativ ola bilər. Yəni analizi görsənməyə bilər, amma bu xəstəliyin diaqnozu yalnız və yalnız mütəxəssis qoya bilər. Və mütəxəssis də deyirsə ki, belə bir xəstəlik sizdə var, ciddi şəkildə müalicəyə başvurmaq lazımdır. Vurğulayıram ki, bugün verilişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən həkim reumatoloq Aynura xanım İsmailova idi. Verilişimiz həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 9-da yayımlanır. Öncə səhətimiz. Artıq çəkidən əziyyət çəkən insanların həyat keyfiyyətini və estetik görünüşünü optimallaşdırmaq məqsədi ilə Ege Hospitalda bariatrik əməliyyatlara kampaniya elan olunur. Əməliyyatlar Türkiyədə təhsil almış bariatrik və metabolik cərrahiyyə uzmanı Ayxan Abbasov tərəfindən icra olunacaq. 3500 AZN-dən başlayan qiymətlərlə arzuladığınız çəkiyə sahib olun. Əlaqə nömrəsi 11-17.